Selamun aleyküm Özbekistan ahli, mənə görüb turganlarındık. Namangan şəhərində güllər bayramı bulu yaptı. Mənə bugün 22 may, bugündən başlayıb 5 iyun gecə bulu bütədi. Xalqımızın keyfiyyatını kötarış maksadında, bayram şoku maksadında mənə 100'da artıq avtomobillərdə güllər bilən yasatganımız. Parad başlayını yaptı, mənə görüb turganlarının ahirə görünməkdə muhaşiyyat. Şimdi mənə pratiyemesiniz, mənə pratiyem. Altımızda keyfiyyatlı bir tanış maksatlı ve bir çürel tarzı tanış maksatlı iş alıp vardı yaptı. Biz hem özümüzde kısamızı kuş eylediğin maksatlı ve yagımız var bir de grubumuz azalları özümüzde avtomobilimizde güllerimizle bir resetkiyemiz. Hazır. 620 tur gibi ki 620 tur. Olan ıslahlar. Bərkə təşkilatlarım özlərini fəaliyyətlərdən kirib çıxıb, özləri texnikələr başqalarını yəsər çıxıb. Yəni hem halkımızda çıxırılır, çıxacaq, bəsmək tərkə hərəkət kurusu yaptı. Və danıqlarımız elə kürsüklərdir. Gitti. Mənə kürtürgəllərində biz həm özümüzü, xüsusəmizi qoyuş məqsəddə, bir yagamız işəb çıxarcı təşkilatı sıfatda, halkımızda keyfiyyətlilər çıxarcı, biz həm avtomobilimizi yəsədib, çıxırılırlarda oparış hərəkətlərimiz. Mana bundan bu yog'iga ham bizga mana Mingbuloq tumani, Mingbuloq tumanida boshqa tumanlarda barcha davom etyapti. Barchangizni Namangan shahriga taklif qilamiz. Mana bu gullar bayramida bahramand bo'lib, kayfiyatlarni ko'tarib bir bayramona 3 kun davom etadi, 10 kun davom etadi bu. Hammalarni barchalarni taklif qilamiz va kuzatishlar davom etasizlar. Like bosib qo'yasiz.